Oktyabrın 31-də saat 17:00 radələrində ərazinin havadan müşahidəsi zamanı cəbhənin Xocavənd istiqamətində hərbi avtomobil kortecinin hərəkəti qeydə alınıb. İstiqamətlənmiş və kombinə edilmiş havadan və artilleriyanın dəqiq atəş zərbələri ilə kortecin tərkibində olan bir neçə avtomobil və şəxsi heyət məhv edilib. Qeyd edək ki, bir neçə saat əvvəl report qondarma prezidentin məhv edilməsi haqqında məlumat yaymışdı. Daha sonra isə bir neçə media qurumları Artunyanın avtomobil korteci ilə birlikdə tam məhv edildiyi xəbərlərini yaymışdı. Müdafiə Nazirliyinin təqdim etdiyi bu görüntülər və Artunyanın 3 gündür ki, sosial media hesablarında məlumat paylaşmaması onun məhv edilməsi iddiasını daha da gücləndirir.